Əziz izləyicilər, hal-hazırda rinoplastika əməliyyatı icra edirik. Neyib bölüşmək istədim sizinlə. Ümumiyyətlə, həkimə gedəndə mütləq hər şeyi həkimə demək lazımdır. Rinoplastika zamanı sürprizlə qarşılaşdı. Burnundan sap çıxdı. Gördüyünüz kimi. Sapla burun dikləşdirmə etmişlər. Düzdür, dik deyildi burnu. Elə pasiyentimizin şikayəti də əsas şikayəti ondan ibarət idi. Demək istədiyim, biz burunu açarkən nə olduğunu anlamadıq. Sonra baxdı ki, sapıymış. Mütləq şəkildə hansı prosedurları olmuşsunuz, nə etmişsiniz, həkimə doğru hər şeyi demək lazımdır. Pasiyentimizin qalın dərisi var. Bundan əlavə lipolitiklərdən istifadə etdiyinə görə qırıldaqlarında da zədələnmələr var. Düşünürəm ki, ən yaxşı şəkildə estetik bir burun olacaq.